Realdasız, biz hazırda Bakı Ağır Cinayətlər Məhkəməsindəyik. Erməni Silahlı Birləşməsinin daha bir qrupunun bugün cinayət üzrə növbəti məhkəmə prosesi keçiriləcək və qeyd edim ki, məhkəmə prosesinə hakim Faiq Qəniyev sədrliyə edəcək. Bu dəfəki məhkəmə prosesində sənədlərin təsdiqlənəcəyi və istintaqın başa çatdırılacağı gözlənir. Xatırlatma vermək istəyirəm, Dövlət Təhlükəsizlik Xidməti tərəfindən 13 dekabr 2020-ci il tarixində keçirilmiş antiterror əməliyyatı nəticəsində tərk silah edilmiş Ermənistan Respublikasının vətəndaşlarına olan silahlı dəstənin üzvləri barəsində Dövlət Təhlükəsizlik Xidmətinin İstintaq Baş İdarəsində başlanmış ibtidai istintaq artıq yekunlaşıb və bugün cinayət üzrə növbəti məhkəmə prosesində də istintaqın yekunlaşdırılacağı gözlənilir. Mənim Erməni Silahlı Birləşməsinin daha bir qrupunun məhkəməsindən çatdıracaqlarım hələlik bu qədər. Əgər məhkəmə barədə ətraflı məlumatları əldə etmək istəyirsinizsə, o zaman növbəti buraxılışlarımızı izləməkdə davam edin. Ölkədə və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə, kanalı dəyişməyin.